Bu ilin birinci buraxılış imtihanları martın 5-6-sında keçiriləcək. İmtihan verəcək 11-ci sinif abituriyentlərin buraxılış vərəqələri artıq sistemə yerləşdirilib. Şagirdlər imtihan vərəqələrini diqqətlə oxumalı, sıxlığın yaranmaması üçün qeyd edilən vaxtda imtihan binasına gəlməlidirlər. Şagirdlər artıq bilirlər ki, ayın 5-də hansı rayonlarda yerləşən məktəblərin uşaqları imtihan verir və yaxud da ki, ayın 6-sında kimlər imtihan verir. Bu imtihanda iştirak eləmək istəyənlər, daha doğrusu bu imtihanda iştirak etməli olan şəxslər Dövlət İmtihan Mərkəzinin saytına daxil olub imtihana buraxılış vərəqəsini çap eləməlidir. Buraxılış vərəqəsində göstərilir ki, onlar imtihanı harada verirlər, hansı məktəbdə də onların imtihanı, imtihan saat neçədə başlayır, neçədə imtihan binasına yaxınlaşmalıdırlar. Həmin sənədləri əldə etmək üçün şəxsi kabinet açmağa və ya qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Çünki şəxsi kabinet ali təhsil müəssisələrinə qəbul olmaq istəyən şagirdlər üçündür. Martın 5-də tədrisi Gürcü, 6-sında isə İngilis və Fransız dillərində olan məktəblərin şagirdləri də imtihan verəcəklər. Məktəbin özünə də şərait yaradılır ki, məktəblər də ümumi sistemə daxil olmaqla onun şagirdlərinin buraxılış vərəqələrini çap eləyə bilərlər. Buraxılış vərəqəsi ilə yanaşı imtihan iştirakçısının sağlamlığı haqqında bəyannaməni də çap eləyirlər. Bu iki sənəd bir yerdədir. Yəni siz buraxılış vərəqəsini çap eləyəndə onun birinci səhifəsində sizin harda imtihan verməli olduğunuz qeyd olunsa, ikinci hissəsində isə qeyd olunur ki, sizin sağlamlığınız qaydasındadır. Siz COVID xəstəsi deyilsiniz. COVID xəstəsi ilə son 7 gün ərzində təmasda olmamışsınız. Şagirdlər yalnız mart ayına qədər tədris olunan dərslərdən imtihan verəcəklər. İmtihan günü səhhətində yaranan problemə görə gələ bilməyən abituriyentlər sənədləri Dövlət İmtihan Mərkəzinə təqdim etməlidirlər. Aysiman Aslanova, Elçin Tağıyev, Tələ Səhər.